İmişlidə karantin rejiminin tətbiqi ilə əlaqədar olaraq 500 ailəyə ərzaq yardımı paylanılıb. Evdə qal şüarı altında gənc könüllülər rayonda yaşayan bir neçə az təminatlı ailəyə yaşlı və tənha insanlara müxtəlif ərzaq məhsullarından ibarət bağlamalar təqdim edib. Yardımlar birbaşa sakinlərin yaşadığı ünvanlara çatdırılıb. Həmin ailələr onlara göstərilən diqqət və qayğıya görə təşəkkürlərini bildiriblər. 500-dən çox əsl təminatlı ailələrə, şəhid ailələrinə, o cümlədən risk qrupuna daxil olan bir çox ailələrə maddi yardımlar göstərilmişdir və bu yardımlar tamamilə olaraq davam etdiriləcəkdir. Çox sevinirəm, ailəlikcə təşəkkür edirəm. Qeyd edək ki, könüllərdən ibarət yardım aksiyası rayonun digər yaşayış ərazilərində də davam etdiriləcək. Saatlı rayonda da 300 az təminatlı ailə ərzaq yardımı çatdırılıb. Koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədi ilə xüsusi karantin rejimi qaydalarına ciddi əməl olunmaqla evdə qal kampaniyası çərçivəsində müxtəlif xeyriyyə tədbirləri həyata keçirilir. Bu məqsədlə Saatlı rayon icra hakimiyyəti tərəfindən rayonda yaşayan az təminatlı, yaşlı və tənha insanlara qayğı göstərilib. Yardımlar könüllü gənclər tərəfindən birbaşa sakinlərin yaşadığı ünvanlara çatdırılıb. Həmişə bizi yada salıblar. Ona görə minnətdarım bildirir. Bir könüllü kimi mən də bu aksiyaya qoşulmuşam. Sosial az təminatlı ailələrə dövlət tərəfindən təşkil olunan yardımların paylanmasında iştirak edirik. Saatlı rayon icra hakimiyyəti tərəfindən 1700-dən artıq ailəyə köməklər olunub. Həmçinin karantin dövrü bitənə dək bu cür həssas təbəqədən olan ailələrə zəruri və lazımi köməklər göstəriləcəkdir. Yardım verilən şəxslər arasında həmçinin şəhid ailələri, Qarabağ əliləri də yer alıb. Sovqatlar şəhər mərkəzi ilə yanaşı, uzqar kəndlərdə yaşayan ailələrə də verilib. Bəhruz Musayev, Mirələk Bərsenov, İmişli, Saatlı.